revanşist ve işğalçı xislətli ermənilər Ermənistanın Laçın rayonu ilə sərhəddə yerləşən ermənilərin Karnizor adlandırdığı Görünzur kəndi yaxınlığında Azərbaycan əleyhinə yürüyüşə başlayıblar. Aksiyanın təşəbbüs şiarı Ermənistandakı könüllülər hərəkatıdır. Aksiyada əsas məqsəd, necə deyərlər, Ermənistanın arsaqla bir olduğunu, arsaq uğrunda mübarizənin və Azərbaycana qarşı hadisələrin davam edəcəyini nümayiş etdirməkdir. Yüzdən ilaq aksiya belə adlanır. Arsaq uğrunda Azərbaycana qarşı. Aksiya iştirakçıları Görünzur kəndindən Azərbaycanın Yoruz, Laçın, Xan kəndi yolunun ölkəmizə giriş hissəsində Həkəri çayı üzərindəki körpüdə qurduğu sərhəd buraxılış məntəqəsinə doğru hərəkət ediblər. Bununla haiklər həmin məntəqənin qurulmasına öz etirazlarını ifadə etmək istəyirlər. Bu arada verilən məlumata görə, Xan kəndindəki separatçı haiklər də Ermənistanın sərhədindəki mitingə dəstək olaraq, Xan kəndi Şuşa yolunun Xan bağı deyilən məkandan keçən hissəsinə toplaşırlar. Qeyd edək ki, 1806-cı ilin 12 iyununda Qarabağ xanı İbrahim xan öz ailəsi ilə birlikdə məhz həmin xan bağı ərazisində Rusiya İmperiyasının mayoru Lisanevic və əsgərləri tərəfindən amansızlıqla qətlə yetirilib.